Geleceğim benim programıma uygun geleceği yoksa yok. Bakın. Bir müddet geçenden sonra Ha, Haydar Aliyev dikkatle kulağınızı bakıyor. ailesinin gözünü bize haber. Bak. Bu vakit sizin sözünüz ki yadınızda ve Haydar Aliyev her zaman sizin hakkınızda danışanda diğerdi. Benim büyük dostum ve kardeşim Süleyman Demirel. Bu zamanda sizin desteğiniz nasıl oldu? Nasıl oldu ki Haydar Aliyev Bakü'ye geldi? Bu akıl çok çetin idi. Bakü'ye geldi. Elçi Bey de bizim dostumuzdu. Elçi Bey'e Haydar Bey'i mutlaka göreve getirmesini ben söyledim. Yani Haydar Bey'den uzak durma. Çünkü senin yararlanabileceğin en önemli adam Haydar Bey'dir. Elçi Bey Ankara'ya gelende. Ankara'ya gelende. 92'de. Evet. Ve bak bu yerde ben istiyorum dostlar bir şeye dikkat edin. Bak çokları deyir ki Elçi Bey Heyder Ev'in adamı olup. Bakın görün ne deyir. Dedim ki Elçi Bey'e ondan kenarda durma. Yani onu yanına getir. Yani kenarda saklama yanına getir. Bu özü gösterir ki yani biz bilirik Süleyman Demirel bilmirdi mi? Süleyman Demirel'in elinde bu kadar keşfiyat hizmeti, bu kadar ne bileyim ben itilatı falan yani keşfet organları. Süleyman Demirel bilmirdi mi ki Elçi Bey Heyder'in ve Heyder Elçi Bey'in adamıdır. Onu Süleyman Demirel çok güzel bilirdi ki Elçi Bey katı şekilde Heyder'i yakına bırakmak istemirdi. Bakın şimdi dikkat edin. Buna dikkatle kulağı alsın değerli dostlar. Gör ne diyor Süleyman Demirel. Bakın. Elçi Bey ile Haydar Bey'in münasebetlerini kurduk. Sonra Elçi Bey Bakü'yü bırakıp Ordubad'a giderken şeye terk etti. Haydar Bey bıraktı orayı. Ha. Heyder Bey'e bıraktı bak diye şeyi Bakı'nı terk edip Ordu'ya giderken yani Kerek'e giderken Heyder Bey'e bıraktı orayı. Aslında bunlar oyun oynadılar. Süleyman Demirel, Heyder Aliyev oyun oynadılar. Hansı oyun oynadılar? Dedi ki Elçi Bey dedi ki böyle bir vaziyette koy gelsin sana kömek eylesin. Heyder Aliyev de geldi. Demek evvelce başlangıç postunu boşalttılar ki bak başlangıç postu senin için buyur işte kömeyle. Hatta orada plan var ki Mütəllibov da dəvət olunsun, Vəzir o da dəvət olsun və digərlər dəvət olsun. Və Heydər çox bir siyasət yerdirək ki, Pənah Hüseynov istifa verdirəndən sonra və dedi ki, yox, mənim əlimdə səlahiyyətim olmur. Sabah prezident istədiyi vaxt məni vəzifədən çıxarda bilər. Onda nə olacaq? Mən pis vəziyyətdə qalacağım. Onun üçün də Pənah Hüseynov istifa verəndən sonra, Pənah Hüseynov istifa verdirəndən sonra, ondan sonra dedi ki, ha indi yox, bu vəzifə mənə olmaz. Mən gerek Ali Sovet, o vaxt Ali Sovet idi, Milli Məclisi indi dediğimiz o vaxt Ali Sovet. Ali Sovetin gerek rəhbər olum ki, məni prezident istediği vaxt çıxarda bilməsin. Bak, belə də oyunlar getdi. İndi devam edelim. Görürüm, Süleyman Demirel burada bəzi şeyler yalan deyir. Yani hiləgərcəsi yalan deyir, ama bəzi məqamlara düz deyir. Bu müsahibədən burada deməli o naxışdır. Nədir? ANS'in prezidenti. Bundan götürür bu müsahibəni. Her ikisi de Elçi Bey'e karşı olan adamlardı. Hem Naxış hem de Süleyman Demirel. Ama burada görün müəyyən məqamlar o məqamları tutmak lazım değerli dostlar. İnceliğinden bir bakak burada. Bak dikkatle bakak. Bize de sordu ne yapalım diye. Biz de doğru olur dedik. Yani o münasebet Elçi Bey vasıtasıyla oluştur. Bu yadınızdadırsa vaziyet çok gergin idi yani Bakü'de. Biliyorum. Ordu biliyorum. gelirdi Biz Bakü'ye. her gün takip ettik onu. Her gün. Her gün. Bu Elçi Bey'in sonda Heydər Əliyevi davet etmek kararında sizin hansısa bir rolunuz oldu mu? Oldu. Oldu. Bak görün. Oldu mu? Oldu. Yani o dövrdə belə bir məsələ olmuşdu. Vəziyyətlə bağlı Milliyyətçi Hərəkət Partiyasının rəhbəri deməli Türkeşə zəng edir Əbülfəz Elçi Bey ki, belə bir vəziyyət yaranıb. O da Süleyman Demirel'le əlaqə saxlayır və Süleyman Demirel deyir ki, mənlə əlaqə saxlasın, mən doğru yolu göstereceğim. Və orada da deməli Türkeş deyir ki, Əbülfəz Bey deyir ki, Süleyman Demirel'le əlaqə saxla, lazım olan yardımı gösterecek. O ne desə onu da eləmək lazımdır. Yani bizim arkamızda Türkiye durmalı. İndi necə Ermənistan arkasında Fransa durur ha, bütün varından, dövlətindən, silahından, siyasətindən, diplomatiyasından durur. O zaman da bizim arkamızda Türkiye durmalıydı. Ama Türkiye devletinin başında Süleyman Demirel olduğu için durmadı. Ve görün nece devam ediyor. Bak Süleyman Demirel burada adım adım gidiyor. Siz yani o zaman bilirdiniz ki vəziyyət çok kötü olabilir ve Azerbaycan ümumiyyətlə dövlətçiliği itirə bilər. Bak çok yalan bir məsələdir. Bak çok kötü olabilir. Azerbaycan dövlətçiliği itirə bilər. Yok.
Azərbaycan dövlətçiliyini yaşatmaq üçün, daha da gəlişdirmək üçün çalışırdı və o da olurdu. Sadəcə olaraq neft sazişində, petrol sazişində burada nə lazım idi? Türkiyənin dəstəyi lazım ki, o birisi güclər, neft kontraktı imza eləyən güclər baskı eləməsin. Bir şey də xatırladım, dəyərli dostlar. O baskı məsələsindəki o kontrakt imzalananda Elçi bəy, baxın, Margaret Thatcher'in, İngiltərənin başlanır, Margaret Thatcher'in dediyi bir sözü mən istəyirəm sizin diqqətinizə çatdırıram və bu var, internet resurslarında var, axtarsanız tapa bilərsiniz. Margaret Thatcher deyir ki, Əbülfəz Elçi bəy hər barel neft üstündə mübarizə aparırdı. Hər barel bizim olsun, sizin olsun, yəni o neft kontraktlarında. Mən deyirdim ki, sən niyə bax bu qədər xırdaçılığa gedirsən hər barel üstündə? Deyir ki, ax, bu mənim deyil, bu millətimindir. Millətin olan hər şey uğrunda Əbülfəz Elçi bəy mübarizə aparırdı. Bir barel neft üstündə mübarizə aparırdı. Ona görə Elçi bəy meydanda tək qalmasın deyə o neftdən gələn deməli gəlirlərin bölünməsi və ya neftin bölünməsi məsələsində onda Türkiyənin arxasında görmək istəyirdi, amma təəssüflə Süleyman Dəmirəl hökumətin başında olduğu üçün o gücü görə bilmədi. Yəni o arxasında o gücü görə bilmədi və Süleyman Dəmirəl tərəfindən dəfələrlə xəyanətə uğradı. Davam elə indi bax burada yenə də. Təbii, aslında Azərbaycanda biraz əvvəl söylediğim gibi çeşitli gruplar, asker, sivil birbirlerle savaşa girerse tam Ermenilerin ve Azerbaycan düşmanlarının dediği olur. Bak bütün varlığıyla Süleyman Demirel çalışırdı ki Ermeniler üstünlük kazansınlar. Ayrıca da Kəlbəcərdə, ayrıca demirəm o iki vertolyotun belə verilməsini qıymadı, vermədi. Ama o tərəfdən də 100 milyon, indi qardaşımız deyir 200 milyon, mən eşitdim 100 milyondur. Ama indi burada deyəcək məncə Süleyman Demirel. Yani bütün vasitələrlə Xankəndi üzərinə qədər, Xankəndin tam yaxınlığına qədər gəlmiş o vaxtı Azərbaycan ordusunu necə deyərlər, sarsıtmağa çalışırlar. Sürsat verməsinlər, hərbi verməsinlər, mən onları geyim, paltar falan şeylə verməsinlər ki, onlar sarsıtlar. Amma o dövrdə Azərbaycan xas cəhbəsinin batalyonları deyirlər. Neçə batalyon vardı. O batalyonun hamısını ləğv elədilər o dövrdə. Ləğv elədilər güya ki, ordu qurulur. Amma ordu qurmaq da o formada olmur. İndi burada məni dinləyən yəqin ki, dostlarımız var. Bu məsələni daha yaxşı bilənlər var. İstəsələr bizim proqram boyu zəng eləyib münasibətlərini bildirə bilər. Amma çox xahiş edirəm, zəng eləmək istəyənlər konkret bu məsələ ilə bağlı zəng eləsinlər. Başqa məsələlərlə bağlı yox. Çünki vaxtımız gedir və başqa günlərdə buna təsir edə bilərik. İndi davam elə. Görək Süleyman Dəmirəl nə deyir? Onun üçün o olmamalıydı. Bir otoritə kurulmalıydı. O otoriteyi Haydar Bey kurdu, iyi kurdu. Amma burada bir dənə mənim sualım var sizə. Elçi bəy də sizin dostunuz idi, rəhmətlik. Elçi bəy dayanamaz o işi. Heydər Əliyev də sizin dostunuz. Evet. Amma siz Heydər Əliyevi seçdiniz. Elçi bəy dayanamaz o işi. Elçi bəy... Bax, bu Süleyman Dəmirəl o qədər belə hiləgər adam idi ki, bax görün nə deyir. Deyir, Elçi bəy də sizin dostunuz, Heydər Əliyev də. Təbii ki, Elçi bəy bir türk millətçisi, Süleyman Dəmirəl bir masonun heç bir zaman dostu ola bilməzdi. Onun dostu yalnız Heydər Əliyev ola bilərdi və bilirsiniz ki, çox mənbələrdən də bilinir ki, Süleyman Dəmirəl özü də Rusiyaya bağlı, Rusiya mason, yəni Rusiya KGB-sinə bağlı bir adam kimi deyilir, özü də ki, mason. Onunla belə deyir ki, Elçi bəy dayanamaz deyir ona. Niyə dayanamazdı? Niyə? Yəni saf adam, təmiz adam, vicdanlı adam Azərbaycan dövlətinin başında duramazdı mı? Yox. Çünki Elçi bəy niyə dayanamaz? Elçi bəy xalqın malı bir barelə uğrunda mübarizə aparır deyə görürsünüz nə deyir, dayanamaz deyir. Bunlara kim lazım idi? Heydər ki, bir adam lazım ki, hər şeyini versin Süleyman Dəmirələ. İndi İlham kimi ki, hər şeyini versin Tayyip Erdoğan'a. Ve büyük vatanperver bir adamdır. Büyük Türkçüdür. Çok severiz Elçi Bey'i. Fakat... Bak hamısı bu sözü deyir. Bak görürsünüz. Böyük Türkçüdür. Təmiz adamdı. Saf adamdı. Ama dayanamazdı. Niyə dayanamazdı? Çünki safdı, təmizdi, ləyaqətlidi, ölkəsini sevəndi, millətini sevəndi, xalqını sevəndi. Ona görə dayanamazdı. Kim dayanmalıydı? Türkü, hiləgər, millətin başına 152 bin oyun açan, 30 ildir bax başımıza boyunları açan Heydər Əliyev ideologiyası. Heydər Əliyev dayana bilərdi. Milli ideologiya yox ha, hiləgər ideologiya, PKK-ya xidmət edən, nə bilim mən, xarici güclərə xidmət edən, Azərbaycan diz çöktürən bir insan o dayana bilərdi. Elçi bəy dayanamaz. Bax, diqqət elə, diqqətlə qulaşsın. O iş sabır istər. Mətanət istər. Yani o ayrı bir vəziyyət istəyən bir şey. Səbrlə, mətanətlə Heydər Əliyev 30 ildir, 1969-dan bu yana demirəm hələ prezident oldu dövrdə.
30 ildir bu millətə zülm eləyir. 30 ildir. Bax, mətanət istər. Həmən nə istər? Buyurun. Siz %100 bilirdiniz ki, Heydər Əliyev bunu yapa bilər. Evet. Biz o kanata 3 sənə əvvəl gəldik. Nereden bildiniz bunu? Nasıl geldiniz bu kanata? Hansı onun karakterinin, hansı çizgiler size bunu çatır? Ölçüm ölçüsü yoktur ona. İnsanlar birbiriyle konuşur. Birbirinin ne olduğunu anlar. Yani bunu anlı bak görürsün çok çok böyle bir söz diri. Deyir ki ölçüsü yoktur ya. Nece bildiğin ki Heydər Əliyev bunu bacarır. Deyir ölçüsü yoktur ya. Adam adamın danışandan sonra bilər. Yani danışandan sonra bilər ki bu adam ölçəni nə günə istəsə sala bilər. Demek bilirlermiş bunlar əvvəlcədən. Anlamıyorsanız konuşmayın daha iyi. Heydər Əliyevin karakterinin hansı xüsusiyyətləri sizin hoşunuza gəlir? Şimdi bir sualında bir kısım daha var. Biz Azərbaycana kredi açtık. Naxçıvan'a da açtım ben. Naxçıvan'a birinci. Yani onun için Naxçıvan'a açlıktan kurtulması falan o kredi sayesindedir. Gör ne deyir? Biz Azərbaycana kredi açtık. Naxçıvan'a da açtık. Sanki Naxçıvan Azərbaycan değilmiş, başka bir şeymiş. Bunlar için aslında Naxçıvan, bəli, Heydər Əliyev yetiştirmek için bir laboratoriyadır ki, oradan bu trafiyonu getirsinler. İndi ne deyir? Kredi açtık. Gör ne deyir? Bak, burası çok dikkat edin değerli dostlar. Sonra eleştirdiler. Naxçıvan devlet olmadığı halde. Naxçıvan'a nasıl kredi açmışız? Naxçıvan deyir, sonra bizi tənqid edilir ki, eleştirdiler, tənqid edilir ki, Naxçıvan dövlət olmadığı halda Naxçıvan'a necə siz kredi tarifsiz? Gör nə deyir? Bak bu çok önemlidir. Ben dedim ki açılabiliyor. Açtık. Mən dedim ki açılabilir, açtık. Bununla da məsələ bitti değerli dostlar. Deməli qanun qanundan kənar, yani mən deyirəm açın, öz vəzifəsindən istifadə edir Heydər Əliyev üçün deməli 100 milyonu verin. 100 milyon dolları verin ki LHP hakimiyyətini devirsin. Ama iki vertolotu verə bilmir. Ona deyir ki, yox, dövlət mən qərar olmasa verə bilmərəm. Onu verə bilmir. İki dənə vertolot gəlsin, kömək eləsin, helikopter, kömək eləsin Azərbaycan. Onu vermir, ama 100 milyon krediti Azərbaycandan kənar Naxçıvana verir. Öz Azərbaycan dövlətinin xəbəri olmadan verir, dəyər dostlar. Azərbaycan dövlətinin xəbəri olmadan, Azərbaycan o dövrki hakimiyyətinin xəbəri olmadan 100 milyon dolar Heydər Əliyevə pul verir. Və onun da haqq hesabını heç bir kəs, heç bir zaman soruşmadı, dəyər dostlar. Hara getdi o 100 milyon dolar? Təbii ki, 100 milyon dolar LHP hakimiyyətinin devrilməsinə xərcləndi, dəyər dostlar. Və Süleyman Dəmirəv bunu bilərəkdən ayırmışdı o 100 milyon dolları. Ayırardı, deyərdi ki, mərkəzdən, yəni əgər arxasında o pulların qaranlı bir şey olmasaydı, ayırardı, deyərdi ki, gəlin bunu ayıraq Azərbaycan hökumətinə, Azərbaycan hökuməti onu Naxçıvana da versin. Biz deyək ki, sən ona Naxçıvana da ayır, Naxçıvana da versin. Çünki Naxçıvan iqtisadiyyatı. Amma Naxçıvan məsələsi deyil. Bu Heydər Əliyevin hakimiyyətə gətirməsi məsələdir. Mən bunu bəzi bizim o hələ də deməli ağızlarında bir bişmiş kartof kimi fırlayan bəzi insanlarımıza deyirəm ki, hələ də deyirlər ki, bilərəkdən deyirlər, bilməyərəkdən yox. Bilməyərəkdən desəydilər öyrənərdi. Bilərəkdən deyirlər ki, Heydər Əliyev daha doğrusu Əbülfəz Elçipə Heydər Əliyevin adamı oldu. Ona görə keçid hakimiyyəti kimi bir illik hakimiyyətə gəlir, ondan sonra təhvil verir ki, yox dəyərli dostlar. Elçipə bu xəyanətləri gördü. Süleyman Dəmirəli xəyanətini gördü. Özünün vəzifələrə təyin edildiği nazirlərin xəyanətini gördü. Özünün vəzifələrə təyin edildiği icra başçılarının xəyanətini gördü. Və gördü ki, özü də Elçipə komanda vermişdi ki, o üstünə yatırılsın, gəncdəki üstünə yatırılsın. Və bunlar deməli satın aldılar o 100 milyon dolların. Satın aldı bir o məmurları. İndi durub lot-lot danışan bəziləri var. O vaxtı meydan hərəkətində olmuş lot-lot danışanlar var. Gözlərin içində kimi yalan deyirlər. Heydər Əliyevlə əldir oldular o 100 milyon dolları. Bərabər böldülər hamısı sağa sola. Ondan sonra ola bilər bəzilərinə heç quruş da çatmıyor. Qəpi də çatmıyor. Bəzilərin xarakterini gördülər ki, zəif xarakter, zəif adamlardır. Onları bu işə cəlb edənlər. Ona görə dəyərli dostlar, bax bunu yerə düşmüşkən bir də xatırlatmaq istədim ki, Azərbaycan dövlətinin sarsılmasında və bu günə düşməsində bax bu qoca kişinin, bax bu keçər kişinin çox böyük rolu olubdur. Mən açığını deyim, kim nə deyir desin, mən Azərbaycan dövlətçiliyi üçün bu xəyanətləri eləmiş, bax bu kişiyə mən nifrət edirəm. İndi ölüb özü bilər, o dünyada Allah o dünyada.